Kəsən xətt fx bərabərdir x kvadratı üstə gəl 5x funksiyasının qrafiki ilə x bərabərdir 3 və x bərabərdir t nöqtələrində kəsişir. T-nin qiymətinin 3-dən fərqli olduğu verilib. Kəsənin bucaq əmsalının qiymətini tapın. Cavabımız tamamilə aydın və sadə olmalıdır. Deməli, kəsən xəttin bucaq əmsalını tapmalıyıq. Qrafiki kəsən xətt üzərində 2 nöqtə verilib. Hər nöqtədə x-in nəyə bərabər olduğu da şərtdə verilib. Əgər x-in nə olduğunu biliriksə, ona uyğun olaraq hər iki nöqtədə fx-in də qiymətini tapa bilərik. Gəlin, burada kiçik bir cədvəl quraq. Biz həm x-i, həm də fx-i bilirik. X bərabərdir 3 olarsa, fx-in qiyməti nəyə bərabər olacaq? Funksiyada yerinə qoyaq. 3-ün kvadratı üstə gəl 5, vurulsun 3. O da bərabərdir 9 üstə gəl 15, yəni 24. Deməli, f3 bərabərdir 24. İndi isə x bərabərdir t olduqda fx-i hesablayaq. T kvadratı üstə gəl 5t. Artıq 2 nöqtəmiz mövcuddur. Kəsən xəttimiz funksiyanın qrafikini 2 dəfə kəsir. Bu iki nöqtə arasındakı y dəyişməsini tapmalıyıq. Y-in dəyişməsi və x-in dəyişməsi. Deməli, kəsən xəttimizin bucaq əmsalı y dəyişməsinin x dəyişməsinə nisbətinə bərabər olacaq. Y üzrə yer dəyişməmiz üçün bu nöqtə son nöqtədir. O səbəbdən ondan bunu çıxacaq. Yəni, t kvadratı üstə gəl 5t çıxılsın 24. Məxrəcdə isə t çıxılsın 3 olacaq. Şərtə əsasən cavab tam aydın və sadələşdirilmiş olmalıdır. Bəlkə də bu ifadəni biraz daha sadələşdirə bilərik. Elə isə yoxlayaq. Surəti t çıxılsın 3 vurulsun hər hansı bir ifadə formasında yazmaq mümkündürmü? Deməli belə. İfadəmizin surətinə baxsaq, mənfi 3 vurulsun müsbət 8, 24 olacaq. Mənfi 3 üstə gəl müsbət 8, müsbət 5 olacaq. Elə isə bu formada da yaza bilərik. T üstə gəl 8 vurulsun, T çıxılsın 3. Buradan da surət və məxrəci ixtisar etsək, yəni T çıxılsın 3-ləri, yerdə yalnız T üstə gəl 8 cavabı qalır. Bu aldığımız ifadə ilkin versiya ilə tamamilə eyni deyil. Bəs onların fərqi nədir? İfadənin qiyməti T-nin bütün qiymətləri üçün doğru olacaq. Yalnız T bərabərdir 3 şərtini çıxmaqla bu aldığımız ifadədə T 3 qiyməti aldıqda 11 alınır. Bu aldığımız ifadədə T 3 qiyməti aldıqda 11 alınır. Lakin yuxarıdakı yazılış formasında T 3-də təyin olunmuyub. O səbəbdən bu ifadələrin tamamilə eyni olması üçün T-nin 3-ə bərabər olmaması şərtini mütləq qeyd etmək lazımdır. Artıq bu ifadələrin tamamilə eyni olduğunu iddia edə bilərik. T fərqlidir, 3-dən şərtinin əlavə olunması ifadəni tamamilə dəyişmiş oldu. Beləliklə, bizdən istənilən sualın cavabını aydınlaşdırdıq. Bu, T vuruğu ilə ifadə olunmuş xəttin bucaq əmsalını göstərir.